Muğam Mərkəzi 15 il əvvəl Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın iştirakı ilə açılıb və Heydər Əliyev Fondunun möhtəşəm layihələri sırasında xüsusi əhəmiyyətə malikdir. Muğam Mərkəzinin direktoru, əməkdar artist Sahib Başızadə mərkəzin fəaliyyətə başlamasının 15 illiyinə həsr edilən Zəfər günü ilə bağlı konsert proqramından əvvəl çıxışı zamanı bunu dedi. Və bu illər ərzində mərkəzin öz üzərinə düşən vəzifələri layiqincə icra etməyə çalışdığını vurguladı. Beynəlxalq Muğam Mərkəzinin 15 illik yubileyidir. Dekabr ayında bizim inşallah qala konsertimiz olacaqdır. Və bu yubiley ilə bağlı artıq biz sizlə tədbirlər proqramına start vermişik. Və təsadüfi deyildir ki, məhz ilk konsertimiz Zəfər bayramı ilə bir-birlə üst-üstə düşmüşdür. Bildiyiniz kimi Beynəlxalq Muğam Mərkəzi bir çox beynəlxalq layihələrdə, Azərbaycan daxilində olan və Respublikadan kənarımızda olan bir çox beynəlxalq layihələrdə, bir çox muğam ustaları ilə və xaricdən gələn bir çox artistlərlə birlikdə həm bizim musiqiçilərlə və həm də onların burada bir çox müştərək çıxışları olmuşdur. Tədbirin rəsmi hissəsi başa çatdıqdan sonra söz musiqiyə verildi. Səhnəni Muğam Mərkəzinin solistləri, əməkdar artistlər Təyyar Bayramov, Bəyim xanım Vəliyeva, Arzu Əliyeva bölüşdülər. İlk Muğam Təyyar Bayramovun ifasında oldu. Əməkdar artistinin çıxışı tamaşaçıların marağına səbəb oldu. Mərkəzin 15 illik yubileyi çərçivəsində ayda 2 dəfə təşkil edəcək konsert proqramlarına giriş tamaşaçılar üçün pulsuz olacaq. Mərkəz növbəti aylarda muğam sevərlərə açıq qapı günü elan etməyi planlaşdırır. Müsəlləmin Məzzadə, Nicat Qasımov, Mədəniyyət Xəbərləri.